Buyurun, özünüzü təqdim ediniz, adınız, familiyanız, ünvanınız. Abbasov İdris Mürsəloğlu, İsmaili rayonunun Qarqayar kənd sakini. Nə baş verir, probleminizi söyləyin. 26-sı yoldaşımla gəlinlərim. Hansı ayın? Nəvəm, Mart ayının 26-sı. Xəstə var deyim izadda, qonşu kətdə. Tircan kəndində. Onun yanına xəstə yanına gəldik. Sonra Girdiman körpünün alt tərəfində nəvələrim oradan fermədə maldar saxlayırdı. Mən gələndə çörək gətirib verməliydim onlara. Bakı yolundan gələn zaman gəldim, altımız da maşındadı. İki nəvəm az yaşlıdı. İki gəlinimdi, yoldaşımdı. Mən sol tərəfə dönməliyəm, körək verim nəvələrimə. Saxladan vaxtda düz yol, açıq hava. Məni təzə çıxan giblərdən qara bir bunu gördüm ki, vurdu, döndərdi. Mənim üzüm İsmaili tərəfə idi, döndərdi Bakı tərəfə, düz yolumda. Yolumda da aldım. Qayır gəldi, ölçdilər, biçdilər. Müstəntiq Şahin çox soğuk yanaşdı. O maşın vurduğu maşındakı çox sürətlə gəlirdi. 90 idi oranın adı sürəti. 140 var idi. Nə onun maşının gəlmək meydansına vardı, nə məni. Mənim maşının bir sütka qaldı orada. Onunki bıraxdı. Mənimki də qaldı orada. Sonra axırı dedik ki, alıpar həyətə. İzahat da ki, 8 gündən sonra gəlin mən özümüzdən izahat alıb. Çox soyuq yanaşır Şahin müstəntiq. Belə ədalətsizlik, belə mən çasıb olduğuna görə, mən axsaqqal olduğuma görə, mən zəhmətkeş olduğuma görə məni tapdalayıb, ondan rüşvət alıb, mən dəqiq bilən rüşvət alıb, bıraxıb çıxıb gedib. Bu ədalətsizliyə xahiş edirəm. Bunu son qoysun, bunu araşdırın, xayiş eləm, böyük xərclə doktorda yoldaşımın qolu sınıb, mənim qabrıqam sınıb, dizim yaralanıb, nəvəm danışa bilmir indi də. Çox belə pis vəziyyətdəyəm, nə də ki, müstəntiq də heç sonu yanaşır. Xayiş eləm. Çox artıq dərəcəyə xahiş edirəm. Prezidentimizdən miyim? Böyük vəzifədə oturanlardan miyim? Kimliyi asılı olmadan, o maşının da nömrəsini bildim, adını da bildim. 90 GF 993 nömrəli maşındır. Adı da ki, Azərdir. O vurub qaçıb, heç yanaşmadı. Nə də doktorlara dərmana köməli eləmədi, nə heç nə. Mən də qalmışam ələsiz, heç nə. Mən də pensioner adamam. Ailəmi, nəvəmi, üç dənə evdə veteranım var. Nəvələrim də ki, qız xeylağıdır. 6 dənə qız xeylağı məktəblidir. Mən də pensiyam zorla çatırlar. Mən xahiş edirəm, artıq dərəcədə bu haqda mənə köməli eləyin. Çox artıq dərəcəyə xahiş edirəm. Mən asaqa olduğuma baxmayaraq, kimliyinə asıl olmadığına, mən prezidentə müraciət eləmək istəyirəm. Yusifova, Ramil Yusifova xahiş eləyəm, müraciət eləyəm. Yəni, bu iş çox mənə köməli eləməyi xahiş edirəm. Çünki ədalətsizlikdir. 26 martın 26-sından misal kimi heç köməliyi yoxdur. Çingiz Şahin baxdı mənə. Şahin heç demir ki, nə dinə deyil. Belə xahiş edirəm. Mümkün qədəri. Bu gün mənim qabrıqam sınıqdır, danışa biləyəm, yoldaşım da ki, qolu sınıqdır ki, bizdədir.
Xahişəm gəlin bir yoxlasınlar, bir görsünlər. Bu haqda çox ədələtsizlik var. Onun pulu var, böyük vəzifədədir. Pulu alıb qaça gibəs. Mənim ailəm, uşağım, mənim nəvəm az yaşlı, məsəl qoca, taftanib. Gəlsin, mən nəvələrimə körə parı verən vaxtına saxlamışam yolun qırağında. Dönəcəm, gəl məni vurub, qaçıb çıxıb gedib. Belə şey olmaz, belə haqqısab olmaz, belə ədələsiz olmaz. Belə mənim hökumətim, böyük hökumətdir, özdə varlı hökumətdir, özdəki qururlu hökumətdir. Xahiş edəcəm mən hökumətimlə o köməli siz eləməsin, mən ona müraciət edəcəm.